Nerede koşulup bize? Bəli. Hele ki de zahmet olmasa sen de bizi film vasitesiyle çekerdin ki. Sonra YouTube kanalına ve öbür kanalları yerleştirmeye şekillerimiz olsun. Buyur özünü təqdim elə hele ki de. Seni de tanıyaq. Mən Ələkbər İskəndərli, Laçın rayonu 6 sayılı tam orta məktəbi, 6-cı sinif şagirdiyəm. Aha, çox gözəl. Ələkbər, oxuduğun kitablar haqqında biraz danış. Məsələn, karakter müddətində hansı kitablar oxudun? Mən Qoca və Dəniz kitabı haqqında oxudum. Aha, çox gözəl. Bəli, bugün o kitabın müzakirəsini eləyəcəyik. Buyur. Sən danış, sonra sözü verir Sevin deyə. Ələkbər, səsini eşidirmi? Mikrofonu aç. Qoca 84 gün ərzində balığa çıxır. O isə hər gün əlbis balıqsız qayıdır. Onun balığa çıxdığı ilk 40 gün ərzində yanında bir oğlan da var idi. Bu oğlanı anası atası tənbih edir ki, bu qoca salaq adamıdır, heç bir bəxti yoxdur və onun yanına ayrı və başqa qayığa keçir. Oğlum qocanın yanına ayrılarak başqa qayığa keçir və ilk çıxdığı həftələr ərzində evlərinə 3 kili balıq gətirir. Aha, bəli. Hər gün balıqdan qayıdarkən qocanı görür və onu qocanı əl boş görür və onu yazığı gəlir. Və o yoxuşdan qəsəbəyə çıxanca onun hər əşyalarını daşıyır. Dar ağacına sarılmış hər əşyalarını daşıyır və lezzeti var idi.
Bəli. Əhməd Cavad haqqında Xatirələr kitabıdır ki, mən onu da oxumuşdum və onu da təhlil eləmişdim. Bu da oxuduğum çox maraqlı kitablardan biridir. Ümumiyyətlə, mən kitabxanamda bir çox kitabı oxumuşam. Məsələn, Fazil İskəndər Gürcüstan yazıçısı olub. Mən onun barədə də bir çox əsərləri oxumuşam, təhlillər eləmişəm. Və Lev Tolstoy'un Din Nə Deməkdir Kitap və bizim kitabxanada yoktu. Bu kitablar onu bilmirəm, amma çox maraqlı kitablardırlar. Həqiqətən də oxumağa değer kitablardırlar. Lev Tolstoy'un Din Nə Deməkdir və onun mahiyyəti nədir kitabı vardır Ha, ki. dinle demektir. Sen yakın bunları satış kitapları kimi almışsan. Çünkü Bəli, hala bəli. kitaplanan kitaplar yoktu. Çox, inanırsınız, çox maraqlı kitabdır. Adam Aha, din barədə, çok güzel. metafizika Yani barədə mikrofonu da bilişlərini bir genişləndirir. Mən sonra Yusif Vəzir Çəmənzəminlinin Qan İçində kitabında oxumuşam ki, burada Qarabağdan bəhs, hətta Hindistan ermənilərdən belə bəhs eləyir. Hindistana qədər gedib çıxmış ermənilərdən və onların xislətlərindən bəhs eləyir. Aha. Yani böyle bu kadar kitap Aha, okumuşam çok güzel. ve Lütfen vaktimiz bitir. Çünkü uzun programı bizde de bazı Zoom programlarında Çok güzel. Mənə məlumat geldi ki, vaxt bitir. Bəli, 40 dəqiqəlikdir vaxt. Ama sonra yine eləyə bilər işte, müəllimə. Aa, indi 5 dəqiqəmiz qalıb, belə başa düşdüm. Bəli. Sonra bir Aha, də onda eləyə bir bilərik. daha sizden şu dağlar bir daha ilmi mütaliyəni sevin, kitaba dəyər verin və hamınıza sağ olun. Hər birinizə təşəkkürümü bildirirəm, mənim dəvətimi qəbul etdiniz. Geldiniz. Çox sağ olun. Kimin sonu sözü varsa buyurun. Gidin.